Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Oyanan kimi atamın silahla başımın üstündə dayandığını gördüm. Qusardakı insidentin detalları, Qusarda baş verən dəhşətli insidentin təfərrüatı məlum olub. Belə ki, 1941-ci il təvəllüdlü Sərkər Duraxanov oğlu 2001-ci il təvəllüdlü İsrafil Duraxanovun yatdığı zaman onun çiyninə iki dəfə atəş açıb. Yaralı bildirib ki, səhər atasına yemək verib və yatıb. Daha sonra güllə səsinə oyanıb, tüfəng səsi eşitdim, elə bildim atam yıxılıb. Qəfil oyanan kimi gördüm ki, atam silahla başımın üstündə dayanıb. Atəş açan zaman üzümü çevirdim, güllə gəlib sağ qoluma girdi. Qonşu Rafiq Səlimov bildirib ki, İsrafil çox sakit insandır, heç kimlə problemi olmayıb. Onlar birlikdə usta kimi çalışırdılar. Dünən İsrafil işini bitirdikdən sonra evə gedib,